Bu parlament seçkiləri necə bir şəraitdə keçirilir? Gəlin bir anlıq yenidən xatırlayaq. Ölkədə deməli siyasi represiyalar öz tarixi zirvəsindədir. 303 nəfər siyasi məhbus var Azərbaycanın həbsxanalarında. O cümlədən onların arasında azı-azı 15-20 nəfər mənim tanıdığım hələ potensial deputatlığa namizədlər var. Azərbaycanda indiyə qədərki seçkilərin hamısında yerli müşahidəçiliyi təşkil eləmiş, minlərlə yerli müşahidəçini təşkil eləmiş seçki monitoring mərkəzinin rəhbəri Anar Məmmədli başda olmaqla vətəndaş cəmiyyəti də həbsxanalardadır. Toplum TV-nin, Abzas Medianın, Kanal 3-ün kollektivi daxil olmaqla ölkədə qalmış az çox müstəqil jurnalistlər də hamısı həbsxanadadır. Deməli, Azərbaycan parlament seçkilərinə bu şəraitdə gedir ki, namizədlərin əhəmiyyətli bir hissəsi həbsxanadadır, başqa bir əhəmiyyətli hissəsi mühacirətdədir, seçkiləri monitoring etməli olan insanlar həbsxanada, seçkiləri işıqlandırmalı olan insanlar həbsxanada, ölkədə bütün fundamental hüquqlar məhdudlaşdırılıb, sərbəst toplaşma azadlığı rəsmən 5 il yarımdır ki, Azərbaycanda istifadə olunmur. Ədliyyə Nazirliyinin göndərdiyi məktubla yeni qanunun əsasında onu əsas götürərək bizim yenidən qurultay keçirib yeni nizamnamə qəbul etməyimiz də istənilir. Yəni, baxın, yeni qanun qəbul ediləndən sonra o müxalifətin qalan hissəsinə də rejimin tələblərinə boyun əyməyən hissəsinə də təzyiqlər davamlı şəkildə artır. Vətəndaş cəmiyyəti məhv edilir. Azad media tamamilə məhv edilir ya da ölkədən qovub çıxarılıb və bu vəziyyətdə hansı seçkilərdən söhbət edə bilər? Biz aprel ayından bir neçə dəfə mitinglər təyin etdik. Çox açıq şəkildə xalqımıza da, hakimiyyətə də, dünyaya da mesajlar verdik ki, bilirik ki, qarşıdakı aylarda seçkilər olacaq. Nədən bilirdik? Çünki bilirdik ki, əllərinə bəhanə düşüb. Heç bir real səbəb deyil COP29. COP29-un seçkiyə nə dəxli var? Məzahir Pənahov keçirmir ki, COP29-u. Seçki komissiyaları keçirmir ki, COP29-u. Sən noyabrın 3-də konstitusion qaydada keçirginən parlament seçkilərini 10 gün sonra da COP29-da tədbirlərini keçir. Bunun ona nə dəxli var? Yəni, bu bəhanədir. Amma bu bəhanə varsa, biz bilirdik ki, biz də axı Azərbaycan hakimiyyətini tanıyırıq. Onlar bu bəhanədən istifadə edib, mütləq yayın qızmarında bu seçkiləri keçirəcəklər. Baxın, seçkini necə təyin elədilər? Deməli, sentyabrın 1-nə təyin olunmaq o deməkdir ki, bu sentyabrın 1-i heç kimi aldatmasın. Bütün kampaniya iyul-avqust aylarına düşəcək. Aydın oldu mu? 2 ay olur bu kampaniya. Kampaniya iyul və avqust aylarına düşür. Azərbaycanda deməli, insanların kim nə ilə bacarır, harada bacarır, istirahətə çəkildiyi, məktəblərin dayandığı, qızmar, iş imkanlarının olmadığı bir şəraitdə bu kampaniyanın keçirilməsi özlərinə fürsət bilirlər. Biz də öncədən, aprel ayından dedik ki, əgər siz heç olmasa seçki fason bir şey keçirmək istəyirsinizsə, minimal imkanları heç olmasa təmin edin. Nədir bu? Sərbəst toplaşma azadlığı olmalıdır, seçki komissiyalarında müxalifətin təmsilçiliyi olmalıdır və ən vacibi siyasi məhbuslar azad edilməlidir. 303 nəfər, ölkənin seçilmiş insanları, Tofiq Yaqublu başda olmaqla, bu qədər görkəmli ictimai-siyasi xadimlər, jurnalistlər, siyasi fəallar, inanclı fəallar həbsdə ikən heç nə olmamış kimi seçki keçirmək mümkün deyil. Biz bunu açıq ifadə elədik və hökumətə də, dünyaya da, xalqımıza da mesajımızı verdik. Əgər seçkinin heç olmasa seçkiyə oxşamasını istəyirsinizsə, o zaman bu minimal şərtləri heç olmasa yerinə yetirin. Yerinə yetirmədilər. Deməli ki, Azərbaycan hakimiyyəti nəinki seçki keçirməkdə, hətta seçkinin imitasiyasında da maraqlı deyil. Əslində bu yayın qızmarı da ona görə seçilib ki, heç siz lazım deyilsiniz. Hökumət bilir ki, onsuz da Azərbaycanda seçkiyə az adam gəlir. Amma əgər bu təyin olunursa sentyabr ayının birinə, yəni məktəblər də başlamayıb, bunların son ümidləri valideynlərlə bağlı idi. Deməli, məktəblər də başlamamış. Bu o deməkdir ki, bu dəfə rekord həddə az adam gələcək seçkiyə. Amma bu həm də o deməkdir ki, hökumət şuurlu şəkildə hazırdır ki, minimal iştirak səviyyəsində bu seçkiləri keçirsin. Minimal iştirak. Baxın, deməli, biz bu şəraitdə seçki kampaniyasına götürülmüşük. Ona görə də bizim konseptual olaraq açılı mövqeyimiz aydındır. Bu vəziyyət dəyişməyəcəyi təqdirdə bizim seçkidə iştirakımız mümkün olmaz, bunu əsaslandırmaq da mümkün olmaz. Biz başlamışıq artıq müzakirələrə. Biz artıq müzakirələrə başlamışıq.
Xalq cəbhəsinin rayon şöbə sədrlərinin bir qismi ilə artıq müzakirə aparmışıq. Bakı şöbələrinin, kənd rayon şöbələri ilə də müzakirə aparacağıq. Rəyasət heyətində müzakirələrə başlamışıq. Milli Şura Koordinasiya Mərkəzində müzakirələrə başlamışıq. Sadəcə bizim dediyim kimi, həm də bir qurultayla bağlı məsələmiz var. Biz Ədliyyə Nazirliyinin tələbi ilə yeni qurultaya da getməliyik. Bu bizim yəni növbəti qurultayımız deyil, növbəti qurultayımızın vaxtına var. Amma yeni nizamnamənin qəbul edilməsi ilə bağlı o siyasi partiyalar haqqında qanunu əsas gətirərək bizdən yeni bir qurultay da tələb olunur və bu məqsədlə bizim Ali Məclis toplanmalıdır. Ali Məclisi biz toplamağa çətinlik çəkirik, dövlət yer vermir. Hər halda biz ümid edirik ki, bir yolunu tapıb Ali Məclisi toplayacağıq. Ali Məclisi toplayanda bu barədə son qərarımızı verəcəyik. Amma bu qətiyyən o anlama gəlmir ki, partiyanın daxilində hansısa böyük mübahisələr var, yaxud da biz deməli, hansısa tərəddüd içindəyik, çox aydın buradan ifadə edəyəm. İndiki şərtlər qalacaqsa, Xalq Cəbhəsinin və Milli Şuranın bu seçkidə iştirakı mümkün olmayacaq. Nə dəyişə bilər? Az ehtimallıdır. Nəzəri söhbətdir bu artıq. Açıqı qalan bir neçə günün ərzində şərtlərin dəyişəcəyini gözləmək real deyil. Amma biz o ölkədəyik ki, bugün yatıb dururuq, sabahları İlham Əliyev elan edir ki, Çin bizim strateji tərəfdaşımızdır. Yəni, bir adamın qələmindən, bir imzasından asıldı ölkənin bütün talihi. Nəzəri cəhətdən, tutaq ki, siyasi məhduslarla bağlı bir fərman verilə bilər, əfsərəncamı verilə bilər. Və nəzəri cəhətdən yenə də müxalifətin iştirakçılı, əgər onlar bunu ölkə üçün vacib hesab eləsələr, bu məqsədlə seçki komissiyalarında təmsilçilik və sərbəst toplaşma azadlığı ilə bağlı da təminatlar yarada bilərlər və bu halda yalnız bizim qərarımız dəyişə bilər. Əks təqdirdə, açılır, indiki şərtlər qalacağı təqdirdə mən hesab eləyirəm ki, bizim hər hansı bir sürpriz qərarımız olmayacaq, biz indiyə qədər hansı siyasəti həyata keçirmişiksə, o siyasətlə də davam edəcəyik. Yəni, bizim indiyə qədər ki, mövqeyimiz bundan ibarət olub ki, seçki varsa, biz orada var. Seçki yox. Seçki şovası varsa, biz orada yoxuq. Çünki bizim prinsipimiz budur ki, bir daha vurulayıram. Bizə elində, əlbəttə ki, orada belə deyək də, növbətçi bizə abonentli eləyənlər var, trollar var. Yox, seçkini baykot eləsək, siz necə hakimiyyət dəyişəcəksiniz? Güya bu vəziyyətdə iştirak eləsək dəyişəcəyik. Açıq danışmaq lazımdır da. Biz başa düşürük ki, seçkidə iştirak heç bir nəticəni dəyişmək iqtidarında deyil. Sadəcə bizim qarşımızda dilemma belə durur ki, biz bu saxtakarlıqda, yalanda iştirak edib biz də bir rol alaq, yoxsa ondan imtina edək. Yoxsa alternativ dilemma belə deyil bizim qarşımızdakı seçkidə iştirak edib dəyişikliklərə cəhd mi eləyək, yoxsa yerimizdə oturaq, heç nəyə cəhd eləməyək. Xeyr, belə bir dilemma yoxdur. Onu deyənlər səhv edirlər. Dilemma bundan ibarətdir ki, əgər bu şərtlər, bax, bugünkü şərtlərə görə deyirəm mən, bu şərtlər dəyişməyəcək təqdirdə qarşımızdakı dilemma budur. Azərbaycan hakimiyyəti növbəti seçkiləri də qəsb etməyə hazırlaşır, siyahı üzrə deputatları təyin etməyə hazırlaşır, heç bir elementar, minimal rəqabət imkanı olmayacaq, heç bir seçki kampaniyası yarışmaq imkanı olmayacaq, səsləri saymaq, səslərə nəzarət eləmək imkanı olmayacaq, seçki adına bir tamaşa qurulacaq, indi sən buyur qərarını ver. Sən bu tamaşanın iştirakçısı mı olursan, yoxsa bu iştirakdan imtina eləyib seçkini baykot mu edirsən? Dilemma bundan ibarətdir və bizim də yaxın günlərdə rəsmi qərarımız olacaq. Situasiya uyğun olaraq bir daha vurğulayıram ki, bizim siyasətimiz sabit siyasətdir. Biz, belə deyək də, sürətli dəyişikliklər edən bir siyasət, gözlənilməyən addımlar atan bir siyasət izləmirik. Çünki bizim siyasətimiz prinsiplər üzərində qurulub. Biz yalanda və saxtakarlıqda olmayacaq. Biz seçki şovusunda olmayacaq. Seçki seçki olacaqsa varıq, seçki seçki olmayacaqsa fərq eləməz bizim üçün prezident seçkisidir, yoxsa parlament seçkisidir. Biz heç bir şovda iştirak etməyəcəyik.